Avropanın kino tədris proqramlarından olan film inkişafı məktəbi, yəni Sofa 8-ci buraxılışına start verib. Ümum-Avropa məkanı üçün əlamətlər olan bu tədbirdə ilk dəfə olaraq Azərbaycan da təmsil olunur. School Film Advancement, Qasa Sofa bu il cəmi 10 iştirakçı ilə təmsil olunur və həmin bu iştirakçılarla təmsil olunan 9 layihə iştirak edir bu proqramda proqram ə, iştirak edən mədəniyyət menecerlərini bölgənin peşəkar film quruluşunu və film birliyini formalaşdırmağa kömək edən ə, xüsusi hazırlanmış bir layihəyə doğru ə, bir illik səyahətdə göndərir. Belə demək olarsa, və yol boyu tanınmış beynəlxalq mütəxəssislərlə mübadilə etmək üçün ə, bir sıra gərgin ə, seminardan keçəcəyik və həmin bu proqram Sofa bu kimi layihələrdə iştirakin əsas məqsədi qabaqcıl beynəlxalq təcrübə mübadiləsindən yararlanmaq və daha sonra əldə edilmiş bilik və təcrübə ilə paylaşmaqdır. Qeyd edək ki, Sofa 2013-cü ildə yaradılıb. Məqsəd Ümumavropa kinosunun inkişafına dəstək olmaqdır.